Günlərdə Ukrayna əsgərləri tərəfindən mühasirədə olan Rusiya Kursk'da əks hücum əməliyyatlarına başlayıb. Ukraynanın Deep State hərbi portalı məlumat yayıb ki, Rusiya bölmələri Kalinivski rayonunda irəliləyir. O, Rusiya məxsus zirehli texnika koloniyasının bu istiqamətdə Ukrayna ordusunun mühüm qalası sayılan Snagost kəndinə soxularaq daxil olmasının görüntülərini yayıb. Portal yazır ki, ruslar zirehli texnikaları əvvəlcə Seymdən, sonra isə daha kiçik çaylardan keçirərək aktiv hücum əməliyyatlarına başlayıblar. Həmçinin Amerikalı hərbi ekspert Robli də Snagost kəndində gedən döyüşlərdən yazıb. Onun məlumatına görə Ukraynanın körpülərə hücumlarına baxmayaraq Rusiya zirehli qüvvələrini Seym çayı üzərindən keçirə bilib. Qısası ekspertlər iddia eləyir ki, Rus ordusu sürətlə şərqə doğru irəliləyir. Müxtəlif hesablamalara görə o Kalinivski rayonunda 8 kəndi və 150 kvadrat kilometrə qədər ərazini geri qaytarıb. Rusiya ordusunun uğurlu manevrləri nəticəsində Krasna Oktyabrsk kəndi və yaxınlıqdakı meşə ərazisində yerləşən düşmən bölmələrinin mühasirəyə alınması təhlükəsi yaranıb. İndi Ukrayna silahlı qüvvələrinin komandanlığı seçim qarşısındadır. Kalinivski vilayətində mövqe tutmaq üçün ehtiyatları başqa istiqamətdən köçürməli və ya onların mühasirəyə düşməməsi üçün qoşunları çıxarmalıdır. Bütün bunlara baxmayaraq Ukrayna hələ ki Rusiya ordusunun əks hücumlarını və Kursk vilayətində irəliləməsi ilə bağlı xəbərləri rəsmi şəkildə şərh eləməyib. Ukraynalıların Snagost kəndində itki verməsi ilə bağlı məlumat təsdiqlənərsə, bu o deməkdir ki, Rus qoşunları sərhədlə Seym çayı arasındakı öz böyük dəstəsini azad eləyə bilib. Xatırladaq ki, Ukrayna ordusu sərhədin təxminən 70 kilometr hissəsini müdafiə edən Rus bölmələrini mühasirəyə almaqla təhlükə yaratmağa və onları şimala, sərhəddən kənara çəkməyə ümid eləyirdi. Bunun üçün çayın üzərindəki hər üç körpü sıradan çıxarıldı və raket zərbələri ilə sistematik şəkildə məhv edildi. Hər şey miqyasdan asıldı. Ərazidə əks hücum manevrləri var. Bunu bir mənalı demək olar. Baxmayaraq ki, rəsmi məlumat yoxdur. Rusiya hava desant qoşunlarının və dəniz piyadalarının bölmələri əsasən Kursk vilayətinin qərbində, Ukrayna qoşunları isə şərqdə fəaliyyət göstərir. Qərblə bağlı konkret nəsə demək çətin olsa da, görünür orada həqiqətən də irəliləyiş var. Əsas məsələ isə qüvvələr balansındadır. Yəni əməliyyatda nə qədər Rusiya qüvvələri iştirak edir? Ukraynalılar bu əks hücum əməliyyatını dayandıra biləcəklərmi? Çünki indi nəticə hansı hiyləgər taktikalardan deyil, qüvvələr balansından çox asılıdır. Digər məsələ isə Rusiyanın əks hücuma keçmək üçün niyə bu qədər gözləməsidir. Analitiklərin fikrincə bunun başlıca səbəbi odur ki, Rusiya ərazidə Ukraynanın öz resurslarını inkişaf elətdirməsini gözləyirdi. Çünki Kiyev Kursk'a daim əlavə qüvvələr göndərir. Üstəlik buradakı döyüşlər uzun müddət davam edəcək. Bunun üçün daha çox resurs tələb olunacaq ki, Ukrayna bu resursları Donetskdən götürməli olacaq.